Expressd deep concern about the reports of intense fighting in and around Absh Karabakh and called on all parties to take urgent steps to reduce tensions. Azerbaijan and Armenia accused each other of breaking the ceasefire in Nagorno-Karabakh. Son gərginlik Rusiya prezidenti Vladimir Putin'in Ermənistan baş naziri Nikol Paşinyanla telefon danışığı və Rusiya və Azərbaycan müdafiə nazirləri arasında ayrıca telefon danışığından bir gün sonra baş verib. Bu həftənin əvvəlində həmçinin Dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Dorfred Azərbaycan və Ermənistan xarici işlər nazirləri ilə iki ölkə arasında normallaşma istiqamətində son addımları müzakirə etmək üçün ayrıca telefon danışığı aparıb. Hazırkı vəziyyətdə risklər nədən ibarətdir və vəziyyət nə dərəcədə təhlükəlidir? I mean, Noragurun Karabakh has been a concerning situation for over 30 years. Deməyə istəyirəm ki, Dağlı Qaraqabaxda vəziyyət 30 ildən artıqdır ki, narahatlıq doğurur və son döyüşlər bir daha onun göstəricisidir ki, İki il yarım əvvəlki müharibə bütün vəziyyəti dəyişib. Amma əslində münaqişə həll olunmayıb. Yaxşı olardı ki, hər iki tərəf bir-birinə atəş açmağı dayandırsın. Buna görə də Karen Dunfredin eyni zamanda rusların niyə sakitliyə çağırdığını mən başa düşürəm, lakin sakitliyə çağırmaq onların sakitliyə nail olmasına kömək etməyə eyni deyil. Səfir Herbst bunula yanaşı, keçən həftə Dövlət Katibi Antony Blinken, Prezident Əliyev və Baş nazir Paşanyanla ayrı-ayrı telefon söhbəti zamanı regionda sülhün bərqərar olması üçün tarixi fürsəti müzakirə edib. ABŞ-ın həm Azərbaycan, həm də Ermənistanla əlaqələri hansı səviyyədədir? Mən 90-cı illərdə hökumətdə olduğum vaxtdan uzun müddət Avrasiya ilə məşğul olmuşam. O boş rol oynayır və mən deyərdim ki, orta dərəcədə aktiv rol oynayır. Çox aktiv deyil. Düşünürəm ki, daha çox diqqət göstərilməsi faydalı olardı. Amma həqiqətən də bu administrasiyanın ciddi diqqət yetirdiyini düşünürəm. Onun nəzərdə tuturam ki, Bill Burns bu ilin əvvəlində səfər etmişdi. Sizin qeyd etdiyiniz kimi, Karen Donfeld hər iki paytaxtda xarici işlər nazirləri ilə əlaqə saxlayıb, Blinkin də əlaqə saxlayıb. Beləliklə, bu bizim siyasi gündənmizdə yüksək yer tutur. Bəlkə də ən yüksək deyil, lakin ciddi səylər səviyyəsinə çatmaq üçün kifayət qədər yaxın yer tutur. Lakin mən yenə də təkrarlayıram ki, bu olduqca mürəkkəb bir problemdir. Düşünürəm ki, administrasiya hazırda regiona göstərdiyi diqqətin səviyyəsindən yəqin ki, razıdır. Mən bundan bir az daha yüksək olduğunu görmək istərdim, amma hazırda onların kifayət qədər işi var. Lakin onlar şübhəsiz ki, Cənubi Qafqazı diqqətdən kənarda qoymur və regionda olmayan digər güclərə sadəcə istədiklərini etmə imkanı vermirlər. Ambassador of Hopes, the Russian invasion of Ukraine continues. What are the priorities of the US in the South Caucasus, especially in the context of the Russian-Ukrainian war? Well, there are people in the administration who recognize that Moscow's war on Ukraine Administrasiyada Moskvanın Ukraynaya qarşı müharibəsinin əslində ABŞ-ın Avropadakı təsirini zəiflətməyə, NATO-nu dağıtmağa və vaxtilə Cənubi Qafqazın 3 dövlətinin də daxil olduğu Sovet İttifaqını təşkil edən bütün ərazilər üzərində Moskvanın nəzarətini bərpa etməyə yönəlmiş daha geniş siyasətin tərkib hissəsi olduğunu etiraf edən adamlar var. Amma mən administrasiyadakı bəzi adamlara deyirəm ki, Mən əmin deyiləm ki, bu çox vacib olan anlaşma bizim Avrasiyada, o cümlədən Cənubi Qafqazda siyasətimizi motivasiya edir. Məncə bu belə olmalı idi, lakin bununla belə Belə olduğuna əmin deyiləm. Administrasiyanın bu siyasəti yürütdüyünü, Dağlı Qarabağda təkrarlanmasının qarşısını almaq üçün Cənubi Qafqazda sabitliyin qorunması olduğunu qəbul etsək, böyük hərbi əməliyyatlar çox ciddi səbəbdir və buna nail olmaq üçün müəyyən vaxt lazımdır. Şübhə etmirəm ki, Amerika və Qərb in Ukraynaya dəstəyi azalmasa, heç olmasa indiki səviyyədə qalsa, Moskva Ukraynada qanəedici hərbi qələbə qazana bilməyəcək. Onlar fevral 24-ünə qədər nəzarət etdikləri ərazilər üzərində bəlkə də 24 fevraldan sonra ələ keçirdikləri ərazilərin bir hissəsi üzərində nəzarəti gücləndirə bilər, amma hamısı deyil. Bu yenə də Qərb'in ən azı eyni səviyyədə dəstəyi ilə asılıdır. Əgər biz daha çox dəstəyə versək və məncə biz bunu etməliyik, fikrimcə Ukrayna Moskvanın fevralın 24-ü -cü hücumundan sonra zəfəttdiyi bütün əraziləri və ola bilsin ki, əlavə əraziləri geri ala bilsin. Moskva Ukraynaya təcavüz, müharibə yolu ilə hakim ola bilməyəcəyini anladıqdan sonra, ola bilsin ki, real sülhün bərqərar olması üçün real danışıqlar aparıla bilər. Amma Putin indiki zamanda bunu düşünmür və o hazırda Rusiya siyasətini idarə edir. Beləliklə o, döyüş meydanında məğlub olmalıdır ki, nəticədə sülh olsun. Ambassador Herbs, I have one more question. Last month the EU and Azerbaijan signed an agreement. Səfər Herbs, mənim bir sualım da var. Keçən ay Avropa İttifaqı və Azərbaycan Avropanın Rusiyadan asıllığını azaltmaq səylərinin bir hissəsi olaraq Xəzər regionundan Avropaya enerji axınının 2027-ci ilə qədər 2 qat artırılmasını nəzərdə tutan razılaşma imzalayıblar. Bəzi müşahidəçilər bununla Asiya ilə Avropanı birləşdirən orta dəhlizin rolunun artdığını qeyd edirlər. Sizin bununla bağlı fikirləriniz nədir? Bu tərəfdaşlıq Avropanın gələcək enerji təhlükəsizliyi üçün nə dərəcədə əhəmiyyətlidir? This is very important. I mean, ever since the Soviet Union fell apart, Bu çox vacibdir. Demək istəyirəm ki, Birləşmiş Ştatlar 30 il əvvəl Sovet İttifaqı dağılmasından bəri bir neçə boru kəmərinə üstünlük verirdi. İceya çoxlu neft və təbii qaz mənbələrinə, müxtəlif ölkələrdən və karbohidrogenlər üzərində cəmlənmiş müxtəlif vasitələrə malik olmaq idi. Ona görə də bu uzunmüddətli davam edən ağıllı siyasətin son təkrarlamasıdır. Bu təbii ki, Almaniyanın və digər Avropa ölkələrinin Rusiyadan xüsusilə qazdan həm də neftdən ağalssız asıldığı səbəbindən daha da aktuallaşıb. Dünya bazarlarına daha çox təbii qaz və neft verən ölkələrin sayının artması yaxşı haldır. Yenə də təkrarlayırəm. Xəzər dənizi ətrafında və ya Qara dəniz ətrafında bu ehtiyatların işlənilməsi çox müsbət haldır. Ambassador John Herbs, thank you very much for joining us. You're welcome. Bye bye.